taraflarına doldurup çek etdi. Baxın. Azərsinin özü editdə bunu belə indi də düzəltmir. Zığ yolu bina üçün sakini Anar Məmmədov bildirir ki, su xəttinin partlaması səbəbindən ərazini su basmışdır. Əraziyə cəlb olunan Azərsu əməkdaşları gəlib işi yarımçıq qoyaraq çıxıb getdiklərini bildirir. Kadrlardan da görmək olar ki, su sızıntısı səbəbindən asfalt qat deformasiyaya uğrayıb. Ümid edirik ki, aidiyyatı qurumlar məsələ ilə bağlı bir tədbir görərlər. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Baxın qardaş, bura o gün su idi, o gün çəkdim yerdi. Suya burdan axırdı, bura əməli başda olmuş. Yəni, qazıqları döküblər. Baxın, yəni, bura da açılıb. Su o qədər axıb ki, orada açıb. Bax, burada turba dəyişiblər. Asfaltda qalıb, yəni. Yəni, belə qoyublar, çıxıb gediblər. Yəni, tarafından doldurup çıkıp gitti. Bakın. Bakın görsünüz de. Kum da burada. Bir taksa bir taksa. Ve kum da böyle sakit burada. Görsünüz de. Kum da böyle kalıp burada. Yani özünüz gördünüz de. Vaziyet. Özünüz gördünüz de. Yani vaziyet budur. Yani böyle yedir. Yani xayiş edin. Buna bir en can çəkəsiz, bunu nə vaxtsa bir işıqlandırarsınız, sevinərik. Yəni, Azərsuyun özü edikdə bunu belə, indi də düzətmir. Bundan gəlib, buranın, yəni bir turbanı dəyişiblər, onun axırmış. Gəl bura, gəl göstərim. Bax, bura, yəni o gün nə göstərim üçünü? Bura dolmuş, yəni başı bir məhlədə bir günəsi. Su axmaqdan bir bura daxıcaq, açılır, yatıb bir məhlə, yəni 6 ildir bir, deyə baxın. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.